Bəli, beləliklə, beş gəlin başladı, nə başladı? Qızlar necə idir? Super! Niyə də olmasın? Çünki elə bir dinamik tapşırıq olacaq ki, ora hərəkət lazımdır. Hərəkət isə bizi daim ruhlandırır, ona görə də musiqi altında başladıq salamlaşmamızı ki, sizə də o pozitivliyi ötürə bilək. Qızlar, bəli, hadi bakalım, gəlin yanımda dayanın görək. Deməli belə, su yarışması necədir? Komanda şəklində püşk atılacaq, püşkümüzü gedək götürək, püşkümüzü gedək götürək. Aha, qayıdırıq yerimizə. Vəziyyət belədir. İki komanda yenə düşür, nə bilim indi kim kimlə düşəcək bilmirəm. Amma vəziyyət yaxşı olmayacaq. Kim üçünsə su daşımaq, kim üçünsə ikinci mərtəbədə dolçanı, həmin o su dolabını doldurmaq. İndi püşkdən sonra digər nüanslara da aydınlıq gətirəcəm. Oturun, beş daş olmayaq, beş daş. Getdi! Komanda iki. Komanda iki. Komanda iki. Aha, hamısı komanda ikidir. Hamısı komanda. Beləliklə, komanda bir, sizsiz. Komanda iki, sizsiz. Kim aşağı mərtəbədə olacaq, kim yuxarı? Mən aşağıda olacaq. Mən yuxarıda. Mən yuxarıda. Qolumun gücünə inanmıram. Nə aşağıdakılar? Burada bir krant var, amma iki iştirakçı arasında mübarizə həmin o qırmızı vedrələri doldurmaqdır. Biz aşağıda dayanacaq. Qıracaq ki, gözləyəcək. Da indi baxın da, baxın. İdmançılar yuxarı düşür. Biz yuxarıda, idmansızlar aşağıda. Güclülər aşağıda, belə ən gücü bizə düşür. Belə, hazırıqsa, qalxın ikinci mərtəbəyə. Siz də vedrələrinizi gətirin bura. Mən sizə qeyd etmək istəyirəm ki, Ceyiz uğrunda yarışımız davam edir. Ceyizimiz bizim ev Mebel şəhərindən gözəl Mebel dəsti. Qaraca paylaşacağımız çox şey var deyir. Ay, elə həmişə təki paylaşacağımız nəsə olsun. Əslində, bu çox gözəldir. Yaxşı elədin, gətirdin və sizə də qırmızı vedrə çox yaraşır. Odur ki, başlayırıq. Baxın, görün, mübarizə kimin xeyrinə nəticə edəcək. Cəl! Yəni, hansı qız vedrəni pis atsa, uy, qarşıdakı pis tutsa, sındırsa, zədələsə, dərhal həmin komanda oyunu dayandıracaq. Özüm dedim, özüm eşittim. İndi baxın da, baxın, sonra deyəcəklər ki, məsarət demədi. Gəl! Gəl, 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 ehtiyatlı, ehtiyatlı, ehtiyatlı. Tez ol, tez ol, tez ol, tez ol! Tez gel, tez gel! Mənim üstümə hara? Mənim üstümə eləməyin, qız da, buna bax da bu. Səxsana, tez elə, çox doldurulur. Tez elə, tez elə, tez elə. Yəmək! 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 Yəmək!
futbol yarışı idi, yoksa su yarışı, əməlli başlı yarış futbol imişkən. Qızlar arasında bir futbol yarışı da təşkil etmək olara burada. Niyə də yox, hakim də mən. Getdik. Yavaş, çünkü onlar sizden xeyli geride daha. Gel. Əcəb yaxşı, yaz yağışı, yay yağışı oldu. Dur bir də. Belə. Bura gəlin. Bura gəlin, dayanın burada. Bunlar qalibdir, daha soruşmuruq. Nə idi sizə mani olan? Çox az belə, hər dəsə iki vedrə. İki vedrəlik. Məni yıxdı özü qəsinə ona görə. Yıxdı, görmədim mən yuxarı. Yarışdı. Ay bala, duz tökürsüz deyilər, duz tökdü. Ay balam, yeməyə tökürsüz deyirsiniz, yeməyə tökdülər. Ay balam, yarışdı bu, yarışdı. Survivor'a baxmısan? Bəs salam. Gərək mən 10 vedrəsini alıb tökərdim, amma eləmədim. Nə vedrəsi? Yuxardan alıb, olmaz deyil. Eləyərdim. Eləyərdim gərək. Bunu eləyə bilirsin. Axı, mən yuxardan görmədim, aşağıda görmədim mən. Belə, su yarışının qalibi bu dəfə Ayşə və Fatimə oldu. Bəs salam. Biz qalib olduq, rəqsanı heç daşıya bilmirdi, mən də yuxarıda, Fatimə çox tez-tez elədiyinə görə, mən də yuxarıda tez baçoku doldurdum, ona görə biz qalib olduq. Bəli, mən də həmçinin, mən çox sevmirəm, ən əsas odur ki, çəkdiyimiz əziyyətə dəydim, daha azı göz səsim də batıb. Bugün maraqlı yarış keçirdik, mən qabları çox yaxşı doldurmadım və suları gec gətirdiyi üçün də mən də yuxarıda çatdırıb, belə bir ki, doldura bilmədim baçokları və belə isə uduzduq biz. Bir, iki, üç! Məli, Beşkəlin simfonik orkestrinin təqdimatında indi qızlarımız yemək pişirəcək. Da-da-da-dan! Bunlar da baxır, gələyir. Mətiş elə bil barabandı da çalırdı, anayır. Nə deyək ona, xətirinə deymirik. Mətiş barabandı. Olar, nə olar, barabandı. Yaxşı. Baraban olmamışdım, qoy barabandı olum, nə olar. Bugün nə bişiririk? Bugün sənin sözünlə, sizin sözünüzlə, sənin sözünlə toyuqları çıxırtıcıyıq. Hə, hə, çıxırtma məsələsində. Hə, bəli. Beləliklə, toyuğu çıxırtma eləyəcək, amma yumurtasız, hə? Yumurta vurmuruq. Baba, neçə gün olur ya? Adım çatayım elə. Yumurta istəmirik uşaq. Qara ciyərim ağrır, yumurtalı nəsə yedək, kükür hələ var. Allah eləməsin. Yəni, yumurtalı artıq qoyaq kənara və sadəcə tərəvəzdi, qəşət çıxırtma eləyəcək. Eləmişsiniz də yəqin ki, qızlar? Mən eləməmişəm. Heç eləməmişəm. Mən də. Öyrənərsən bizim verilişim məqsədindədir. Siz tərəfə baxmayaq, pərdə çəkək. Sən eləməmiş olmarsan, çünki sən mətbəxi sevirsən. Və beləliklə, Tamila xanım deyəcək, bilməyənlər biləcək, bişirməyənlər bişirəcək. Başqa heç də. Dalıq gəlir. Özə can sağlığı. Hə, deyə yaxşı. Arada fırlanıb gələcəm. Get çay qoy, gəl ginə. Qızlar götürün adama bir yarım dənə toyuqu. Toyuq? Hasım götürək. Bu bir dərət alıca türkün dərət. Biz axı bular. Yarım dərət qoyuq, adama yarım qoyuq. Bu şey deyib, yarım deyib, birdir. Hanı bir dənə? Yəmişsiz, bu uzun olun, balacadır bu uzun. Hanı bir dənə? Yox, bir dənə, bir dənə. Bax, geri bir dənə qoyuruq, geri bax, belə bir şey olur. Mədələrsiniz. Bu balacadır, bu böyüdür. Hədə, nə olsun böyüdür?
Oxşuyur. Bana kızlar, qulaq asın mənə diqqətlə. Təkrar eləməyəcəyəm. Bəli. Eşidirsiniz? Bəli. Bax, bu qənədi var, ha, toyuqun. Ucunu kəsirik. Bunu kestik. Bəli. Ucu haqqı bura. Sulaq keçirəm. Boğazını kesirik kızlar. Buradan. Bura. Margilə. Mən görmürəm axı buradan oranı. Boğazını kesirik. Qənətdən sonra. Ay Allah, qorxuram mən bunlardan. Çox da keçir. Üstümə gəlirlər. Gör, görün kimlər gəlir. Beş gəlinə kimlər gəlir. Qazlar, ördəklər gəlir. Nay, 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 nay. Quşlarla da arada, toyuqlarla da, heyvanlarla da söhbət aparmaq lazımdır. Sən yağ... Töktün çeyi? Töktüm, yağın teyxa duzuydu. Az duzu nə keçir? Aaa, başa qalq, tam buz orada deyildi. Bax, görüm deyən, baxın, bir ver mənə bunu. Sən Allah, tavan dibini... Hansıdır, hansı? Duzuna baxın, duzu. Dəyişdim də, yağ. Yağ da duzudur. Yağ duzdur, qır duzdur bu. Mən heç nələməmişəm. Yağ şimşitdir, tavan duzdur. Yox, ev dəyişdim də. Qaşılmıq da zəmətlə. Birinci axırı olsun. Çağ düzdü deyil, tabun düzdü deyil. Yağ qır düzdü deyil. Tabun ne düzdü deyil. Onu da üstündən tökmüşsən de ha. Yemək eləməmişəm. Yemək eləsəm, mən eləsəm deyərəm eylə, mən eləməmişəm. Kim eləyib qızlar bunu? Deyin mənə görün kim eləyib bunu? Mən eləməmişəm. Bu nə deməkdir? Siz gəlin, gəlin, oyun çıxardırsınız. Yağdan duzdadı gəlirdi. Yağdan duzdadı gəlmir. Gəl, qabası duzdadı. Bir dəqiqə. Yağdan duzdadı gəlmir. Uşaq, uşaq oyunlar çıxardırsınız. Bir dəqiqə. Ümumiyyətlə, hər şeyin o aşırısı olanda, çoxu olanda... Adı qaçır hər şeyin. Yəni, nə deməkdir bu? Dünən belə, sırağa gün belə. Qızlar, bir dəfə elədiniz. İki dəfə, üçüncü artıqdır ha. Siz isə hər gün artıq 7-ci gündür ki, 8-ci gündür ki, mən işidirəm, ona duz attı. Hər şeydən bitdi, keçdi indi yağa. Kim atıb duzu, boynunu alsın? Mən eləsəm, deyərəm. Mən yağa duz atılmıyım. Mən indiyənə qədər edəm. Bəlkə siz tamaşaçılar elədiniz? Kameradan uzatdınız, evdəki duzunu uzatdınız. Olsa kamera göstərir. Bəlkə Tamilla xanım cibində gətirmişdi. Bəli. Bəlkə mən alma yedizdirə oradan ovcumdan duz tökürdüm, xəbərimiz yoxdur. Bu nə deməkdir qızlar? Malı xarab eləyirsiniz, zayirinizi. Bura döklər, qaşığı ver mənə görə. Mən baxdım, yağ yağlı şey dördü. Bildim ya, sən niyə sağa gedirsən ki? Bu yalandan danışmayın ki, mən heç kəsə heç eləməmişəm. Yox, indi yağı duzda eləmişsiniz, deyə narahat olmayın. Yeməyiniz duzda olmayacaq, sadəcə. Yox, ne olsun ki, duzu, mən yanır eləsə orada. Heç nə yanmır. Bir dəqə, bir dəqə, mən ümumiyyətlə kartof qızardan da yağı belə dağ eləyirəm, hə? Üstünə duzu belə eləyirsən ki, bütün divara yayılmasın kartoşka qızaranda. Və qarışırdı, onsuz da kartofa duz atacaqsın. Amma ki, bilirsiniz, hansı məqsədlə eləyirsinizsə, buranızı bir işlədin. Beyninizi işlədin ki, onsuz da bu yağ duz elədiniz, onsuz da bu ziyan olmayacaq. Əgər ziyan vermək istəyirsinizsə. Yəni, taktikanızı həyatda da düzgün qurun. Bu taktika deyil. Hə, daha düz sökməz o toyuqa sadə. Duz taktika deyil yarışdan kimisə uzaqlaşdırmağa. Mən bilirəm siz birləşib üç nəfər kimi çıxartmaq istəyirsiniz. Bugün yaylıqda biləcəksiniz. Bilməz. Sən götürün də əlavə eləyin ki, eyb yoxdur, yay qız töküb daha yaxşı, sən toyuqa tökməzsən. Bəli. Baxçıda uşaqları, 3-4-5 yaşında uşaqları yığır müəllimə,
başa salır ki. Belə də olur, bu belədir, belədir, belədir. Bunu eləmək olmaz. Yaxşı uşaqlar. Uşaqlar da xorla deyir ki, bəli, müəllimə, eləmərik. Uşaq da onu eləmir. Veriliş başlayanda dedim ki, bu duz məsələsi, stop məsələsi, nə məsələsi yığışdırırıq. Yağat belə elə o tərəfə keçdim ki, dediniz yağa duz töküb qayıtdım. Dedi, yeyibi yoxdur, yağa duz töküb. O tərəfə keçdim ki, bir də görürəm ki, Ayşə deyir ki, Rəqsanə mənim yeməyimə duz töküb. Ay, balam, nə qədər siz belə aciz qalmışsınız bu duz məsələsində. Bir-birinizi bu nədir belə? Dedim, axı, yığışdırın. İndi bu qız çıxdı, getdi. Soğanı burada. Yemək burada özü üçün dayanıb. Heç kim də əl vuran deyil buna. Nə məsələdir bu, ay Tamila xanım? Bilmirəm, mən dedim ona ki, niyə belə eləyirsiniz? Bayaqdan neçə dəfə demişim. Dəfələrlə təkrar eləmişim ki, koreyləri çoğramıyor. Sonra bir-birinə bunlar nəsə danışdılar ki, sənin uşaqların var, qarğı şeysi olarsa, belə olarsa, qoydu, getdi ağlamağa ora. Mənası yoxdur, hə? Yarışa nə dəxli? Mən sizə o gün dedim ki, evdir, eşikdir, qohumdur, qonşudur, hamısı qalır bu verilişdən kənarda. Bizə heç kimin nə uşağı, nə ailəsi maraqlı deyil. Bizə maraqlıdır. Siz necə yarışırsınız və ona necə təqdim edirsiniz o yarışdığınız bütün o məhsulları İlmira xanımda sizə yarlıq verir. Bu bir. İkincisi, sap məsələsi nədir? Nə sapdır? Mənim üzümə dayanıb deyir ki, sən mənim yeməyimə sap atmışsın. Kim? Sən demədim. Dedim ki, baxın, Mətəli xanım, yeməyimi qoydum orada, gəldim. Yeməyimi baxdım, diqqətlə baxdım ki, duzun ağzadına. Nə sap çıxdı, nə rəngdə çıxdı? Bənəfşə, kopya burayıdır, bax, bu boyda sap çıxdı. İndi mən bənəfşə giymişəm, bu sapı var. Yəni, təsadüf ola bilməz. Bu sapı var mı? Mənə yox. Sən mənim üzümə dayanıb, yox, əmirəli, sən mənim üzümə dayanıb, deyirsən ki, sən mənim yeməyimə sap atmışsın. Sübut elə ki, mən sən yeməyim. Yox, sübut elə, sübut elə. Bax, Nazirə belə deyim, niyəsə içəridə bir sən var idi, bir sən var idi. Sübutun yoxdursa, belə üzümə dayana bilmərsən, nəsə sənə ixtiyarın yoxdur. Sən üzümə dayanmaq deyəndə ki... Deyirsən, iki nəfər, amma deyirsən, üzmə baxdı açıqsa. Bax, ikimiz oradaydı. Bunun sapı var, göstər. İkimiz oradaydı. Bir dəqiqə, sapı var. Deyir, göstər. Mən adımı çıxarım. Mən adımı çıxarım. Mən axsam bir yer. Mən adımı çıxarım. Mən adımı çıxarım. Mən adımı çıxarım. Ayda, yaxşı sən Allah, sübutun olmasa, mən səndən başqa cür danışacaq. Sapdı da, nə olar sübutu? Yox, sübutu olmasa, mən səndən başqa cür. Sübutu bir göstərəcəksən. Çağla mənə danışmıram. Yox, bir dəyək, çox qoyun danışmıram. Mənə əgər üzümə burada dayanıb deyirsən ki, sən mənim yeməmə sap atın. Sübut eləməsə, mən səndən başqa cür danışacaq. Başqa cür nəcə danışacaq? Görəsən, səndən işim olmayıb. Bir dəqiqə qızlar, mənim adımı neçə çəkişdiniz ki? Mən görmüşsünüz, sıfır tələ, mənim adımı neçə çəkişdiniz? Ayşə, mənim adımı seçmə. Deyəm ki, iki baş dişdir. Ayşə, sən çox bir baş dişdirsən. Mən iki baş dişdirsən. Mənim adımı seçmək dişdirsən. Durub rəqsanəyə yandırıb sənə şey eləməmişəm. Sən həm rəqsanəyə nə işləyəsən? Mən Mətəli xanım, üzr istəyirəm, mən danışa bilmirəm. Danışma, işimi gör. Rəqsanə, gəl görün bura. Orada dayanıb o yaşmaqlarını bağlamağın nə mənası var? Uşaqlarınızı da götürün. Gəl görün, nə məsələdir? Bu yeməyəvə atıb çıxıb getmirsən. Gəl qarışdır, heç kim sənə yeməyəvə baxan deyil. Çox uşağıdır ya. Dinləmək qabiliyyəti, mədəniyyəti başqa bir şeydir. Səni kimsin dinləmək qabiliyyəti? Sakit durduq, mən demədim Ayşə danışsın və yaxud da ki başqası. Başınızı salın Fatimə kimi, sakitcə dayanın işinizi görün. Niyə ağlayırsan? Çünki insan zəif yerindən vurur. Nə dedilər ki? Mənim övladım xəstədir. O mənim övladıma qarğış eləyir. Kim qarğış eləyir? Mən demədim qarğış eləyirəm. Dedim, mənim qarğışım sənin övladını tutur. Demədim mən sənə qarğış eləyirəm. Dedim ki, iki dənə övladım var. Eləmə ki, kimsə sənə qarğış eləsin. Dedim, rey tutdu mənim qarğış. Sakit olun, sakit olun. Nə xəstəsidir ki, övladın? Uşur olmalıdır. Uyanı kömək olsun, qızım. Uşağa, bura nə dəxil? Sən bir dəfə deməyə demişsən ki, övladım xəstədir, mən sənə demişəm, Allah şəfa versin, can sağlığı versin. Durub, mən sənə demədim, qarğış eləyirəm. Hopa! 18 yaşda bu hələ belə danışır. Gör bu 28-38-də nə olacaq? Qaynananı orada oturacaq, qaynatanı da burada. Ərə də deyəcək iş gör. Mətənət xanım, olar bir şey deyim? Yəni, burada şəxsi məsələni qatışdırmıyor, çünki biz burada yeməklə bağlı yarış. Yeməyinizi qatışdırın, şəxsi məsələləri yox. Məncə də yeməyimi qatışdır. Nəsə olam, sakit durun qızlar. Biz sizə dünən dedik ki, ailədir, uşaqdır bu bizim üçün çox müqəddəsdir. Uşaqlar ələxsus, ələxsus. İşiniz olmasın, işə şey eləyin. Ay, qarğış yiyəsi o...
ümür nisə arvatlar kimi. Sivil düşünün, sivil. Ağlama. Ağlama, Rəqsanə, ağlama bu. Ay, eləmə heləcinə. Eləmə, ağlama qız. Ağlama, durub sən bu kimsə evladı qarğış eləmir ki. Mənə bax, hər adamı qarşı tutsaydı, deyirsən, hamı nə gündə olardı. Sən Allah. Keçək edir işinizə. Sakit gəl. Götür, soğanı əlavə elə yanır. Qarışdır, qarışdır soğan. Gözəl bir söz var, demək Allah həvalə eləyirəm. Qutardı getdi. Aha, sən elə həvalə eləmək. Yaxşısın Allah, burada Fatimənin üzünə başqa cür dayanıb gedib Fatimənin yeməyini orada pisliyən sən deyilsən. Yaxşısın Allah, Fatimənin yeməyini başardıdır. Fatimənin üzünə başardıdır. Ayda, yaxşı sağ ol. Sənsən, yaxşı sağ ol. Sənsə iki başdı. İnsanın səbri var, mənim səbrim Fatimə Allah şahididir. Fatimə bilirsən, mən söhbəti deyirəm. İnsanın səbrim daşandı, heç kimsə bilməyəcəyim məni. Ay, yaxşı. Sus dedim. Mənə bağlı dedim. Sən əmrini oturub durma. Burada aparıcı var. Burada aparıcı var. Aparıcı deyəndə mən. Mən bizə qədər səsini çıxartmamışam. Durub səhabə dəyişmə. Çıxardı nə edirsən? Çıxardı nə edirsən? Ay, yaxşı Allah. Burada aparıcı olan yerdə sən kimsən ki, komandası verirsən? Az danışın, daha çox bilirsin, az danışın. Səbrimi sınama, mən bir dəkə səsimi tonunu qaldırmamışam. Mən də qaldırmamışam, elə yaxşısın Allah, sən Allah yaxşı. Mətbəximizdə yeməyimiz hazırdır, biraz qalmaqallı oldu, küsüb gedən oldu, qayıdıb tavanı çevirən oldu. Amma Rəqsanənin yeməyi belə çəkdi, mən bir anlıq elə bildim ki, kələm dolmasıdır. Belə topuş-topuş da yığıb üstünə, çox bəyəndim. Dadı bilmirəm, elə gəl Rəqsanədən başlayaq. Başlayaq. Ümumi görünüşü çox qəşək. Elmirə xan dadına baxsın, bir şeyə qeydim ki, biz hava istidir, yəni içəridə bilirsiniz ki, etmirik bizim mətbəx. Həmişə çölə çıxırıq, hava dəyişdim. Bax, bu vaxtı çəkiliş, yeməyin dadına baxanda bu iki cavan oğlan, gənc uşaqlar. Gəlin bura, tanmayın, bura gəlin. Həmişə burada dayanırlar və gəlirlər. Salam, Mətiş xala. Mən də deyirəm, ay əleykümə salam. Hər gün mənim balalarım, gəl bura, gəl bura mənim balam. Buradadırlar, hər gün gəlirlər bu uşaqlar. Adınız nədir? Elman. Bəli. Nı. Sən? Həsən. Ux! Həsən, dolmadan ki sən. Nə tərsiniz uşaqlar? Tətili necə keçirirsiniz? Yaxşı. Yaxşı. Yemək yiyirsiniz? Yox, sağ ol. Can, çox sağ ol, toxuq deyir. Siz sağ olun. Narkilə, Narkilə ümumiyyətlə yemək heç vaxt mətbəxə girməyib, həmişə ana eləyib, özünün öz işləri var. İndi anasına sübut eləyir ki, ay ana, mən bunu öyrəndim, bunu öyrəndim, bunu bişirdim. Ana deyir, yox, ey ay qız. İnanmır, deyir, İnanmır, deyir, işte baxacaq. İnanmır, həmə səhəçü kimsə eləyir. Kimsə eləyir. Veriliş boyu baxanda da şoka düşür ana, təzik qalxır. Deyir, bu nədir belə? Mən öyrədə bilmədiyimi beş gəlin nətər öyrətdi buna? Bax, belədir, veriliş budur. Qolundan, qanadından, quyruğundan yedin, datdın. Nətər idi Elmirə xanım? Hərəsinin bir küsuru var idi da, deyərim. Küsur. Vardı, bəlkə qüsur toyuqlarda idi, bizim qızlarda yox. Yox, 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 yox. Yox, yeməkdə imiş, eləmə? Əsas mən qiymətləndirirəm o şirəni ki, o dad ona çıxır, yəni duzu istiyorsun, bəli, nədir, razıyam, nəyi, nəyi, razıyam, oradadır. Oradadır. Ət ikinci dərəcəli. Bəli, razıyam Elmirə xanına. Belə,
İndi qızlar da bir-birlərini bişirdiyə və göz bişirdikləri sonra rəqiblərinin yeməklərinə baxacaqlar. Dad bilmək, dad nə bilimi fərqliliyi, bu ümumiyyətlə hamı da müxtəlifdir. Bu yemək İlmira xanıma xoş gələ bilər, mənə yox, ona xoş gələ bilər, digərinə yox. Həmişə bu obyektdə müzakirələr bol olur. Görək, bizim qızların müzakirələri yaylıqda hansı səmtə yönələcək, onu da birazdan görəcəksiniz. Tamila xanım, çox sağ olun. Teşekkür ederim. Çok sağ olun. Nargilə şiddi yəsən yemək. Şiddi? Məs mənim? Duzunu mən normal atmışam, şiddi zat yoxdur, mən hiss eləmədim. Yaxdı, səndə də təmiz yaxdı, elə bir yax pişirib qoymuşsan ortalığa. Sən heç çıxırtmandan yoxdur, şeydə qısanə. Yoxdur, bəli, yoxdur, heç yoxdur. Yoxdur, Allaha qaxtarım, tapmıram. Ətdən üstün qaşıyıram ki, üstün. Bu da şeyindir, Ayşəndir, bax. Səndən duzu çoxdur, Fatimə. Mən ilk dəfə idi pişirirdim, çox gözəl pişirmişdim ilkə görə. Qızlar da gözəl pişirmişdi, amma bəzilərində mənim ağız adım uyğun deyildi yeməklər. Onlara xalım. Belə qızlar, mən... Belə çıxır ki, hələ yemək pişirməyi öyrənməmişsiniz. Opsi. Sən öyrənmişsən? Opsi deyirsən. Opsi deyirsən. Kim özünə götürər, götürər. Sən öyrənmişsən? Mən belə deyim də... Sən bu zaman belə öyrənmişsən, sən? Öyrənməmişəm, öyrənərəm. Yaxşı, öyrənməmişəm. Yəni, özbə şamil edəsin ki, deyilən ki, öyrənməmişəm, öyrənmək istəyərəm. Bizə şamil edəmə. Fatimə, bunu hamısının yarışı müzakirə edəyəli olar. O, rey, prosto hədə öz adına danışdı. Mənim adını heç kim danışmaz. Bu qədər. Qızlarımızın yeməyi heç çıxırtma yeməyinə oxşamırdı. Hamısının yeməyi soğuzu oxşuyordu. Bircə narginənin yeməyi yaxşı idi. O birisi yeməklər heç. Xalımı verirəm. Çıxırtmada Ayşə ümumiyyətlə çox yağın içində eləmişdi. Ay, mama dedim, hələ bir ki, orada çıxırtmalıq bir şey yox idi, təmiz yağ idi. Rəqsənənin yeməyi çox yaxşı idi, bəyəndim, normal bir dadı var idi və Fatimənin də yeməyi bir tıqlı duzsuz idi, belə normal idi, yerində idi, xoşuna gəldi. Mən çıxırtma pişirməmişdim, amma belə pişirəndə görmüşdüm də necə pişirirlər. Məncə bacardım, eləyə bildim, hər bir şey öz yerində idi. Yəni, qızların yeməyinə dadına baxdım. Qızlarda nargilənin yeməyini çox bəyəndim. Rəqsənənin yeməyini heç bəyənmədim. Mən çıxırtmanın, yəni, nə toyuğu görürdüm, heç bir şey görə bilmirdim orada. Ayşənin yeməyi də duzsuz idi. Yəni, bunları nəzərə alaraq öz qiymətimi verirəm. Cümə günü, cüməniz xeyirli, günümüz uğurlu olsun. Uğurla başladı günümüz. Yəni, deyə gülə, maşallah olsun, verilişin artıq sonudur. Bu yarışdan sonra, bu əyləncədən sonra keçirik yaylığa. Çünki bugün bu dörd xanımdan biri yarışı tərk edəcək. Bir neçə gün əvvəl Fatimə küstü getdi. Biz belə düşündük ki, artıq cümə günü heç kim çıxmayacaq. Çünki artıq bir nəfər öz xoşu ilə, öz ayağı ilə getmişdi. Amma həmin ayaqlar gecə sahibinin, daha doğrusu sahibəsinin sözünə baxmadı və ertəsi gün geri döndü. Hə, Fatimə? Bəli. Belə. Və dörd qızımız Fatimə, Rəqsanə, Nargilə və Ayşə. Yarışdadılar, hal-hazırda da əyləncə. Maraqlı bir, dinamik bir əyləncəmiz var. Yəni, bunun sizin yaylığa aidiyyatı yoxdur. Sadəcə belə, fikrimizi dağıdırıq və sonra da yaylığa keçirik. Qızlar, eyni ölçüdə, eyni çəkidə belə də yumaqdır. Qəşək belə, sapdır, rəngli. Deməli, nə edirsiniz? Görürsünüz ki, stulun ətrafına dolanıb. Dolanım başına, dolanım. Bax, siz bunu ucundan tutursunuz. Ucuzluğa getmirsiniz, aaa. Tutduz ucundan. Bax, belə başladınız. Start verən kimi tez, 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 tez. Bunu buradan çıxardım, barmağınızı yox, ha, bunu. Sonra getdiniz, getdiniz, getdiniz. Bax, görürsünüz ki, bu buradadır, eləmi? Buradan ora. Bütün maniyələri, stulu qaldırmamaq şərti ilə arxanızı da o tərəfə çevirməmək. Bütün, bütün, bax, buradan girib, buradan çıxırsınız. Gördünüz ki, bütün bu stulun ətrafından bu sapı çıxara bildinizsə, dərhal əyləşirsiniz yerdə, onu tullayırsınız o tərəfə və başlayırsınız bütün yumağı, belə deyək də, toplamağı, o sapı özünüzə tərəf, yəni bu tərəfə, əks istiqamətə. Bu, boşalmalıdır digər bu tərəfə. Anlada bildim. Burada çətin heç bir şey yoxdur, əksinə. Çox maraqlıdır. Bir dəqiqə, bir dəqiqə. Doluyun bulanın hamısını. Dola, dola. Belə. Ay, cıvay, dray. Şnel. Ay, sağ ol. Sən də. Dola. Sən də niyə tərsinə? Solaxay da sən sulun. Bu sulun solaxay da, eybi yox. Tutun ucundan. Çıxın göyə. Aaa, qalibi, qalibi. Kim tez çəkilin bu tərəfə, görün necə gözəl yerləşdirmişəm.
da, Karaca'dan. Çox belə simvolik bir hədiyyədir. Əvvəl anlamadım nədir. Sonra bir-bir baxdım, gördüm elə çox gözəldir. Simvolik bir hədiyə olacaq. Nə edirsiniz? Bitirən şəxs o dəqiqə deyir. Bitti! Əlində tutur. Çünki ola bilər iki nəfər dərhal desin. Pişik qutaranda. Bitti deyirik. O pişik qutaranda yox, sən bitirəndə. Həmən bitirəndə. Yaxşı mı? Tamam. Tam bitəndə. Bəli, kimin əlində? Vaxt da? Var. Yox, yox, amma cəl deyilir. Cəl. Da belə yox da, cəl. Hazırıq qızlar? Bəli. Bir, iki, üç, dörd, getdik. Bitti, bitti, bitti. Kimdə bitti? Sən birinci mənimdə bitti. İndi hələ baxacaq. Səndən qabaq məndə bitti. Əlimi tez qaldırmışdı. Dizdə çox idi. Çıq, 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 çıq. Nə gözəldə belə. Tam dırnaqlar olur. Aha. Mətücü bəyəxdən. Sakit duraq görək kimdə bitti, kimdə sirkədi, kimdə bitti. Tez. Hə. Kim elədi? Ən birinci mən. Sən əlimi qaldırdım. Xeyr, ən birinci mən qaldırıb, birim bitti. Kim qaldırdı? Kim? Ayşə. Ayşə ən birincidir. Operatorlarımız qeyd etdi ki, Ayşə ən birincidir. Daha reylirsə, ay qız, ey, saxla, ye, çatdı. Yevlaqdayıq, çatdı. Sən idin Yevlaqlı. Qərbə Azərbaycan. Və Yevlaqdan kim idi sən idin, hə? Çox deyim, mən də, ay, mətəhət xanım. Əlində də işlə yoxdur, mətəhət xanım. Necə yoxdur? Belə. Sıx eləmişəm, ey, buna bax. Boşdur, boşdur, qızım, boşdur, boşdur. Hə, boşdur. Allah, birinci yekunlaşdıran qızımız bizim Ayşə oldu. Ayşə, göy rəng sənə düşdü və Karacadan paylaşacağımız çox şey var deyir və Karaca öz hədiyəsini sənə verir. Çox maraqlı bir hədiyədir, yəni nədir? Əyləşsən, indi təqib. Bu, adi belə bir qabdır, yəni içinə nəsə yığa bilərsən, mətbəx üçün, nə bilim, əslində mətbəx üçündür bu. Belə və bu mənim daha çox xoşuma gəldi. Piçinyalar hazırlayanda piçinya qablarıdır. Çox qəşəngdir, mükəpənəkdir, parabüzəndir, nədir bilmirəm. Amma görsən ki, necə gözəldir. Yəni, bunun belə deyək də, obrazı çıxacaq orada. Bəli, təşəkkür edirəm Karacaya. Amma qalib qızlarımızı, qalib qızlarımızı. Yəni, Karacadan əlbəttə ki, çox gözəl hədiyə gözləyir və biz
belə qənaətə gəldik ki, bu gün cümə günü yarışımızı bir qızımız tərk edəcək və biz artıq gələn həftə 3 qızla yarışacağıq. 1-ci, 2-ci və 3-cü yer uğrunda. Deməli, 3-cü yerin qalibinə də Karaca hədiyəsini verəcək. Amma ən əsas o mebel ki var, bu mebelin üstündə aləm dəyər bir-birinə. Bizim evdən kimin evinə gedəcək? O hələ ki, məlum deyil. Karacadan isə hədiyə artıq Ayşənin də buyur əsim. Qızlar, alqışlayaq. Əlim ağrıyır, mən alqışlayaq. Əllərimiz ağrıyır. Mən alqışlayaram özümə. Qızlar, bugünkü əyləncəni, elə bizim o su yarışmamız əyləncə kimidir. Doğrudan maraqlıdır, biz rəqslə başladıq. Əməli başda bir kompozisiya qurduq və qızların özünün də xoşuna gəldi. Su yarışması, su aydınlıqdır, bu cür havada ümumiyyətlə insana zövq verirdi və ümumi Elmirə xanım iki içdi. Qızlar çığırtma elədi ki, biraz əvvəl yeməklərin dadına baxdınız deyəcəklər və qeyd etdiyim kimi su yarışmasında da yenə qızlar komanda şəklində bu iki xanım, hansı ki, iki yaylıqla hərəsi irəlidədir. Belə də, ümumi dad məsələsində yenə də qızlar öz qiymətlərini veriblər, amma mənim üçün önəmli olan bugün Elmirə xanımın fikirləridir. Çünki iki işimiz var qızımız, qızlar. İki iş. Buyurun, Elmirə xanım. Çox sağ olun, Mətanət xanım. Niyə daşıya bilmədiniz suyu? Suyu rəqsanə yıxıldı. Mən də yuxarıda gözlürdüm ki, versin, mən qaldırım. Ay, bəyax da dedim, mən. Qızım, mən bəyax da dedim. Yanında yatdı, palçığa batdı, onun mənə heç dəxli yoxdur. Soruşuram, eləyə bilməmsiniz. Və salam. Eləyə bilməmsiniz. Bak, gördün yıxılır. Mən o dəqiqə komanda yoldaşımı xilas edərdim. Düşərdim, deyərdim, qalq yuxarı, mən tez doldurum. Niyə eləmədiniz, niyə fikirləşmirsiniz bu barədə? Vaxtı tikisidir də, geç. Əslində, onun vaxtı tikisi oldu. Sənin bir saniyə düşməyinlə vaxtı tikisi olmayacaqdı. O artıq daşıya bilmədi, zədələndi. Əslində, əvvəldən dedim ki, sən qalq yuxarı, mən düşüm aşağıdan tez-tez gətirim. O da razı olmadı. Razı olmadı. Bax, bu da nəticə. Dedim, mən Ayşədən qorxuram, yanında durmaq istəyirəm. Yox, niyə ki? Bilmirəm səbəbini. Yox, sizlə, bax, mən dönənlə dedim sizə, qızlar. Siz hamınız, hərəniz bir ailənin uşağısınız. Gözəl göçək uşaqlarsınız. Yaşınız balacadır. Amma danışanda elə danışırsınız ki, ayıbdır. İnsanlar mübahisə eləyəndə də kübarcasına mübahisə eləyirlər. Ağızlarına nə gəlir, danışmırlar. Duz məsələsi məni boğaza yığıbdır, bəstirin, kifayətdir. Yəni, eyni şey, həm iştirakçıları deysindirir, həm tamaşaçını deysindirir. Eləməyin elə şeylər. Yarışın, iş görün. Mənim sizə hər dəfə bunu tapşırıram, bir ədəb məsəl var, deyəcəm bunu. Deyir, ay ana, sən mənə öyüt verəli, itimiz 7 milçək tutdu. Deməli, öyüdə qulaq asmır, itin tutduğu milçəkləri sayır. İndi siz onun günündəsiniz. Mən sizə deyirəm, keçirsiniz mətbəxə, yenə başlayırsınız eyni mübahisələri, eyni duz töhmələri, eyni nə bilim nələri. Bəsdini yığışdırın. Gəldik mətbəxə. Fatimə, səndə duzlu çıxmışdı. Özdə düz deyir, belə soğuzu xatırladırdı. Elə də səndə, Ayşə, soğuzu xatırladırdı yemək. Rəqsanə, sənin ətin bişməmişdi, onu deyim sənə. Bərkidir, çox bərkidir. Sən deyirsən, onlarda əzilmişdi, onlarda əzilməmişdi. Fatimə də elə bil ki, yeyib artığını qoymuşdular qaba. Elə idi. Əzilməmişdi. Mən yeməyin yanından çəkildim biraz. Səndə? Hə, səndə bərkidir. Ət bərkidir. Yəni, çeynəmək çətinləşirdi. Mən xoşuma gəlmədi. Qızda da çox suluydu. Mən onu çığırtmaya oxşatmadım. Suyunu çox eləmişdi. Bir dənə nargilə də yaxşı idi. Əla idi özdə. Mən sənə deyim ki, əla idi, əsr çıxırdı, şirəsi
Yəni şirəsi soz deyildi ha. Şirəli idi, özü də əti də gözəl bişmişdi, qaydasında idi. Çox yaxşı idi. Bəyəndim. Amma səndə elə bir ki, yeyib artığını qoymuşdular qaba. Niyə elə idi? Əzmişdi yəqin də. Yox. Hələ mən gördüm, orada dedim ki, qızım, yoxdur ki, əməlli başlı çəkilişə tikələr qoyasam. Onu soruşdum. Sən dedin, yoxdur. Verməmişdilər. Yox, bizə toyuğun yarısını, verdiklərini doğramışıq və olmuş yerdir. Bəs niyə yoxudur? Hamıda qəşən tikələr idi. Hamıda yaxşı tikələr vardı. Hətta Fatimənin ki, bişməmişdi. Amma tikələri gördünmü necə idi? Bir dəqiqə, bir dəqiqə. Evcadın, rəqsanəndir. Emrah xam, üzr istəyirəm, can. Sənin dedin ki, bıçaq kəsmir. Mən ona iri-iri tikələr elədim. Sən sonra neynədin ki onu? Yox, hamısını bişirdim. Nə var etsə? Yəni, məndən sonra ora müdaxilə olubsa, o mənlik deyil. Mən yəni, qızlar, qanda gördünüz, hamınız gördünüz onu. Düzdür. Yəni, kimcə götürdü, amma yəni, siz də gördünüz. Az yox, elə bir ki, iki dənə belə, nəsə, qırıq bütün bir şey vardı, qalan elə bir didilmiş ətidir orada. Başa düşəmədim nədir. Özdə mən hələ süfrədə dedim, dedim, bu niyə belədir? Xoşuma gəlmədi, qəti xoşuma gəlmədi. Bugün yaylıq. Nariya çatacaq. Buyur. Buyur, təbrik et. Niyə ağladın ki? Həyəcanlıydın. Həyəcanlıydın və qorxurdun ki, yarışı tərk edəsən, istəmirdin. Artıq bir finalçımız var. Gəlin alqışlayaq qızımızı. Bəli. Çox sağ olun, bəli. İkinci yaylıq. Ayşəyə çatacaq. Buyur Ayşə. Fatiməyə nə elədin? Həyəcan. Eyni qoydursun, qoydursun. Fatimənin də yaylıq olacaq. Gəl, Fatimə. Ah, Fatimənin də yaylıq. Yox, Fatimə artıq iki gündür mən çox bəyənirəm. Çox sağ olun. İş görməyini çox bəyənirəm Fatiməni. Tam fərqli iş görür. Ay, çox təəssüflər olsun. Rəqsanə, sən özünü doğrulda bilmədin, bala. Əslində, yarışa qatılanda beşlik, yəni qızları təqdim edəndə mən əmin idim ki, bu yarışın qalibi sən olacaqsan. Amma çox demirəm ki, iş görə bilmirsən, bacarıqlısan, amma elə məqamlar olur ki, sən bu qızların öhdəsindən gələ bilmədim. Mən sənə deyim ki, bu qızlar səni, bilsən necə, psixoloji cəhətdən məhv etdilər. Belə yox. Psixoloji insana təsir olanda insan hər şeydən əlini üzür. İradəli insan özünü toparlayır, davam edir, hamıya qalib gəlir. Çünki mən o şeyləri keçmişəm, psixoloji. Sənə təsir gəlir, gəlir. Sən özünü saxlaya bilmirsən. Yemək şirməkdən nə psixoloji? Yox, yox, Elmirə xanım, yox, elə deyil. Elə yeməkdə o qıza psixoloji təsirlər çox oldu. Mən sizə deyim ki, bu hər bir işdə var. Psixoloji təsir olanda insan ki, ayaqda qalmağı bacardısa, 5 yox, 15-inə də qalib gələr. Çünki bunu mən bilirəm nədir. Sən zəif deyilsən, əvvəla sən xanımsan, əvvəla sən anasan, iki uşaq böyüdürsən və uşaq dünyaya gətirən qadın heç vaxt zəif ola bilməz. Əziz xanımlar, öz qədrinizi bilin, bilin, bilin. Çünki Allah-u Teala bizə çox güclü yaradıb, çox, həqiqətən, hər tərəflə güclü yaradıb. Ona görə də bu sənin üçün bir dərs olsun. Çox gözəl məktəb keçdin sən. Yarışı qoyaq bir kənara, cehizi qoyaq bir kənara. Sən müxtəlif
xasiyyətdə, iki mən qarışıq, iki Elmira xanım, iki bizim komanda qarışıq, bir neçə müddət oldum burada. Hərəmizin xasiyyətini bildirir, Rəqsanə. Bil ki, insanlar müxtəlifdir. Bil ki, insanlar 90%-i yaxşı, insanın yaxşılığını istəmir. Mən sənə deyirəm. Üzr istəyirəm. Hətta mən o günü onların elədiyinə görə heç yaylıq düşmürdü. Mən yaylıq verdim ona, qəstlə, ki, biraz ürəklənsin. Eləmədim. Mən sənə nə deyirəm, bax, 10% yaxşı ola bilər, 100% göstərici var da. Heç elədilər. Ay, sağ ol, qızım. Mən sənlə razıyam. Mən yenə də deyirəm, psixoloji təsir sənə çox güclü. Sən zəif iştirakçı deyildin. İlk gündən mən dedim ki, bu qız udacaq. İlk gündən, çünki zəif deyildi. Çox təəssüflər olsun. Deməli, bu sənin üçün dərs oldu. Həyatda insanların təsirinə düşmə. İçində özünü təlqin deyiləsi bir şey var. Onlar sənə bir addım, sən onlara iki addım get. Mən sənə bunu deyirəm, keçdiyim üçün. Amma mən büdürəməmişəm. Mən onlar kimi üzrə istəyirəm. Yox, o deyil. O deyil. İnsan sakit-sakit də onları məhv edə bilər. Bu da sənin taktikan olsun. Bu sənin üçün bir dərs oldu. Xoş oldu bizə Rəqsanə səninlə. Belə. Və salam, üçlük qaldı Nargilə, Ayşə və Fatimə. Üçü də etiraf etdi. Gördünüz? Yanılmırdım. Mən heç vaxt heç nədə yanılmıram.